Salam hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Samux rayonundur. Samux rayonunda deməli 8 sot torpaq sahəsi satılır. Sənədi çıxarışdır. Yəni asan xidmətli alqı-satqı edən sənədir. Hal-hazırda mən sizə həmin küçəni göstərirəm. Bax bura həmin küçədir. Gördüyünüz kimi işıq və qaz xətlərini görmək mümkündür. Eyni zamanda internet su xətləri var. Yəni su xəttini daha doğrusu görmürəm, ancaq mən bildiyimə görə var. Torpağın sahəsi deməli 20-nin 40-adır. Gördüyünüz kimi 20-yə yaxın ağac növü var. Qiymətin 7000 manatdır, qiymətində mütləq razılaşma olmalıdır. 20-nin 40-adır. Bax bu cürdür. Yenidən mən sizə torpaq sahəsini göstərirəm. Samux rayonunda təzə məhəllələrdə yerləşir. Təzə məhəllə dedikdə, yəni Qoşqar Şadlıq Sarayının yanından gəlmək mümkündür. Bax həmin o deməli mərkəz yoldan Hacalı tərəfə getdikdə, deməli bax yolun sağında olan ərazidir. Bax təzə məhəlləni mənə bu cür deyiblər. Buranın həmin deməli mərkəzi yoldan, yəni asfalt yoldan bu torpaq sahəsinə qədər olan məsafə təxminən 400-500 metrdir. Yenidən torpaq sahəsini göstərirəm. Dediyim kimi qiyməti 7000 manatdır. Ancaq qiymətində safsin bir balaca razılaşma olmalıdır. Sizlərə uğurlar.